Çinlə birlikdə yerin təbii peykində baza yaratmağa qərar verən Rusiya bu məqsədlə ayın səthində quraşdırılacaq atom elektrik stansiyasının istehsalına başlayıb. Roskosmosun direktoru jurnalistlərə açıqlamasında bu barədə məlumat verib. Onun sözlərinə görə 2035-ci ilədək ayda avtomatlaşdırılmış nüvə reaktorunun quraşdırılması üçün lazım olan texnoloji həllər demək olar ki, hazırdır. Xatırladaq ki, Roskosmos və Çinin Kosmik Agentliyi 3 il əvvəl Beynəlxalq Elmi Ay Stansiyasının yaradılması ilə bağlı anlaşma memorandumu imzalayıb. Həmin baza məhz atom elektrik stansiyasının köməyi ilə enerji ilə təmin olunacaq. Космическое исследование полярной области Луны Чанъе-7.